Ben Nihat. Ben Akılay. Ben Aytaç. Ben Ali. TGS'de bir yıl performansına hazırım. Aa, Eylan. Neymiş bu orada? Orada ne yazılıp göresen? Uşaqlar, mən kəndin muxtarı olaraq sizi gəzintiyə aparmaq istəyirəm. Sabah hər kəs valideynlərindən icazə alsın, sizi gəzintiyə aparacaq. Allah, uğurlar! Azınca gəlmiş uşaqlar, bizi maraqlı bir gəzinti gözləyir. Aa, mən oxumuşdum ki, burada 394 dənə filəkən var. Nə gözəl mənzərədir. Necə də təbiidir. İnsanlar bura heç zərər verməmişdir. Vadə 18 kilometr uzunluğundadır. Dərinliyi isə 150 metrdir. Uşaqlar, bu mələndiz çaydır. Əlinizi üzünüzü yiyib sahibinləyin. Burada biraz rahat edin. Bu kilsələr 1600 il öncəsinə aiddir. İnsanlar bu kilsələri qayalarda oyaraq düzəldiblər. Aa, nə maraqlı, nə gözəl. Uşaqlar, burası bir kanyon. Digər kanyonlardan farklı olaraq, keçmiş zamanda burası insanların yaşadığı ən böyük kanyon olmuşdur. Bura çox gözəldir. Bax, necə də tez keçdi. Buraları gəzməkdən doymaq olmur. Maraq qalmıyım, uşaqlar. Uşaqlar, evə getməliyik. Ancaq bir gün yenə buraya qayıdacaq.